Değerli izleyiciler, hoş gördük sizleri. Kanal 13'ün efirində Şamil Yemendi. Qonağım isə Azərbaycan Demokrat Partiyasının sədri Sərdar Cəlaloğludur. Sərdar bəylə Prezident İlham Əliyevin Kəlbəcərə səfəri zamanı açıqlamalarını dünən İstanbulda baş tutan Azərbaycan və Türkiyə Müdafiə Nazirlərinin görüşünü, həmçinin Rusiya, Azərbaycan və Ermənistan baş nazirlərinin müavinlərindən ibarət üç tərəfli iki qrupunun yenidən işə başlamasına münasibətimizi bildirib müzakirə edəcəyik. Sərdar bəy, xoş gördük sizi. Sərdar bəy, dünən bildiyimiz kimi Prezident İlham Əliyev Kəlbəcərə səfər etdi. Səfəri zamanında bir çox açıqlamalar, bəyanatlar səsləndirdi. Prezident qeyd etdi ki, bizə dəymiş bütün ziyanın ödənilməsi üçün beynəlxalq məhkəmələrə müraciət edəcəyik. Sizcə beynəlxalq məhkəmələrdə ədalətin təmin olunması mümkün olacaq mı? Yoxsa burada da ikili standartlar özünü göstərəcək? Əvvəl o deyim ki, reparasiya deyilən bir bu, yəni ədalətsiz müharibə nəticəsində dəyən zərərin ödənilməsinin presedent hüququ var. İstə birinci dünya müharibəsi, istə ikinci dünya müharibəsində Almanya milyardlarla dollar bu cürə təzimat ödəyibdir. Hətta Almanya'nın kənd təsərrüfatı texnikası belə, deməli, Almanya'dan tələb olunur. Almanya özlərinin öhdəlik götürüb ki, Rusiyanın kimyəvi məhsulları bütün ehtiyacını ödəməli və s. və s. Yəni, birinci prezident hüquq var. Bu prezident hüquqa görə Ermənistan mütləq reparasiya edilməlidir. Yəni, o bizə vuran zərər ödənilməlidir. İkincisi, təbii ki, Azərbaycan tərəfi əsaslandırılmış dəlillərlə, əsaslandırılmış belə deyək də hüquqi normalarla bu ermənilərin bizə vurduğu ziyanın kompensasiyasını tələb eləyə bilər və tələb eləyəcəkdir də. Çox güman ki, məhkəmənin də qərarı bizim xeyrimiz olacaq. Sərdar bəy, əgər beynəlxalq məhkəmə bizə dəymiş ziyana görə təzminatı müəyyən edərsə, bildiyiniz kimi bu tipdə presidentlər var. Bilirik ki, Ermənistanın təzminat ödəmək iqtidarında deyil, yəni o cür böyük məbləğdə vəsaiti yoxdur. Bu, Azərbaycana Qərbi Zəngəzurun qaytarılmasıyla nəticələnə bilərmi? Əvvəla, reparasiyada yalnız belə deyə də mütləq pul kimi ödənmək yoxdur. Məsələn, dövlət üzərində müəyyən öhdəliklər götürə bilər. Məsələn, Almaniya qoşun saxlamamaq haqqında öhdəlik üzərinə götürmüşdür. Məsələn, Ermənistan qoşun saxlamamaqla bağlı və yaxud da öz qoşunlarının rəhbərliyini Azərbaycana verməklə də bağlı bunu ödəyə bilər. Yəni, erməni qoşunlarını Azərbaycan zabitləri başçılıq edə bilər və yaxud da özünün malik olduğu bütün hərbi texnikanı Azərbaycana verə bilər. Eləcə də təbii ki, bunu torpağından və yaxud da özünün muzeylərində olan qiymətli əşyalarını ödəyə bilər. O cümlədən də bəli, torpağından da bunu əvəzləyə bilər. Çünki dediyim kimi, Almaniya təcrübəsi var. Almaniya bu müharibə nəticəsində bir çox ərazilərdən imtina edir. Kinsberg qaldı Rusiya, Strasburg qaldı Fransiya və s. və s. Sərdar bəy, bir neçə gün öncə bildiyimiz kimi bu Qarabağ ətrafında yenidən yaradılmış gərginlikdən sonra Prezident CNN Türk kanalına müsahibə verdi. Eyni zamanda qeyd etdiyim kimi Kəlbəcərə səfərində də bu müsahibədə də çox ciddi Rusiya və Ermənistana mesajlar verdi. Yəni, bax, Rusiya-Ermənistan rəhbərliyi bu mesajlardan bir nəticə çıxarıb sizcə bu gərginliyi səngidəcəklərmi? Əvvəla onu deyim ki, bu mesajlar Azərbaycan dövlətinin strateji siyasəti ilə bağlı ipucuları verir. Artıq Rusiya bizim üçün bir müttəfiq deyil, Azərbaycan Türkiyə ilə müttəfiqdir, strateji müttəfiqdir. Və Türkiyənin Azərbaycanın yanında olması, Azərbaycanın öz qanun haqlarını müdafiə etməsində çox geniş perspektivlər açır. Eləcə də Azərbaycanın bu regiondakı yeri müəyyən olunur. Biz artıq yalnız bir milli güc yox, həm də regional güc kimi çıxış eləmək iddiasındayıq. Yəni, prezidentin çıxışından da onu gözlənir. Yəni, Cənubi Qafqazda, Orta Asiyada və yaxın şərqdə olan hadisədə, bu və başqa şeydə Azərbaycanın da mövqeyi bu və başqa dərəcədə nəzərə alınacaqdır. Yəni, biz əgər doğrudan da istəyirsək ki, regional bir gücə çevirək və bu bölgədə olan hadisələrdə də Azərbaycanın iradəsindən kənarda olmayacaqdır. Bu, özü çox ciddi bir iddiadır, yəni bir qarşıya qoyulmuş məqsəddir. Bu istiqamətdə lazım işlər görəcəkdir. Mən 100% inanıram ki, Azərbaycan ən azı Cənubi Qafqazda hegemon dövlət olacaq.
Yeri gelmişken dediniz ki regional bir iddiadı. Biz de bugün Türkiye ile birlikte Afganistan'da sülmeramlı kuvvetlerimizi saklayırız. Bu da Azerbaycan'ın Türkiye ile birlikte olduğunun nümayişidir mi? Yani regionda varlığını gösterir mi? Afganistan meselesi bizim için oldukça vacib ciddi bir mesele. Çünkü bizim halkımız tarihinde Afganistan 500 yıl Azerbaycan arazileri olur. Azerbaycan hakimiyyəti altında oldular və o vaxtı Nadir Şahın vaxtında aparılan siyasətdə Qarabağdan 10 minlərlə ailə Afqanistana köçüb. Bu gün Afqanistanda mənşəcə Azərbaycan olmaq xeyrən Türk yaşayır. Buna görə də Afqanistan bizim üçün həm bu baxımdan tarixi əlaqələr çox önəmli. İkincisi, Afqanistan İpək yolu üzərində yerləşən bir dövlətdir və bu dövlətdə asayişin təmin olunması, sakitliyin təmin olunması İpək trassi ekranı özünün də nə dərəcədə əmin-amanlıqda olmasına təsir edir. Üçüncüsü, Turanın yaradılması Afqanistansız təsəvvür eləmək mümkün deyil. Yəni, Turan yaradacaqsa Afqanistan ölür. Amma Afqanistandakı indiki vətəndaş müharibəsi, indiki qeyri-məyyənlik Afqanistanın Turanın bir üzvü olmasına gətirib çıxarmayacaq. O baxımdan Afqanistanda baş verən hadisələr Azərbaycanın bilavasitə həm milli maraqlarına, həm də bütünlükdə Türk dünyasının maraqlarına bu və başqa təsir edildiği gibi Afqanistanca hadisələrə başqa xalqlara nisbətən daha ciddi və daha həssas yanaşmalıyım. Azərbaycan da sülmərəmli missiyaları yeni edilməsi çox düzgündür. Azərbaycan hökuməti yeni yaranacaq deməli Afqanistan hökuməti ilə əməkdaşlıq eləməlidir. Xüsusən biz çalışmalıyıq ki, orada koalisyon bir dövlət yaransın, Afqanistanı təmsil edən bütün xalqlar, hakimiyyətlər təmsil olsun. Bugünə qədər orada davam edən etnik, milli, dini münaqişələr aradan qalsın və Afqanistan da bir müsəlman ölkəsi çiçəklənməyə başlasın, inkişaf etməyə başlasın. Zaten Afqanistandakı destabilizasiya Çini də təhdid edir, İran da təhdid edir, Turan da təhdid edir, Rusiya da təhdid edir. Afqanistanı Turanla bağladınız. Bunu biraz daha ətraflı izah edə bilərsiniz, Sərdar bəy? Afqanistanı Turanla bağlayan nədir? Bir neçə milyon Türk yaşayır. Turan bütün Türk haklarının, hüquqlarını, haklarını müdafiə edəcək bir qurum kimi təsəvvür eləsə. Afqanistanda yaşayan Türklərin də bu şəkildə Turan. İkincisi, bu Turan yalnız Türk dövlətlərinin birliyi olmayacaq. Türklərlə bir yerdə olmaq istəyən haqların birliyi də olacaq. Bayaq izah elədim, tarixən Afqanlar bizlə bir yerdə olur. Ona görə də Afqanların bu bölgədə başqa bir ittifak yaratmaq şansı yoxdur. Ya Türklərlə bir ittifakda olacaq, ya da demək olar ki, bir ittifaktan kənarda qalacaq. Bu da Afqanistana çox yaxşı ilə vəd eləmir. Bugün Afqan dövlətinin həddən artıq həm maliyyə resurslarına, həm kapitala, həm bu və başqa mütəxəssislərə ehtiyacı var. Afqanistanı fundamental şəkildə dirçətmək lazımdır. Bax, Taliban birinci bəyanatı budur ki, biz Türkiyədən pul istəyirik, biz Türkiyədən mütəxəssis istəyirik, Türkiyədən müttəfiq olmaq istəyirik və s. və s. Bu özü də Talibanın məhz Türk dünyası ilə inteqrasiya etmə niyyətindən xəbər verir. Sərdar bəy, bir şeyə də diqqət yetirməyiniz istərdim. Bugün yayılan məlumata görə Rusiya, Azərbaycan və Ermənistan baş nazir müavinlərindən ibarət üstərəfli iççi qrupu Moskvada görüşübdür. Bizim baş nazir müavini Şahin Mustafayev görüşdə iştirak edib. Xatırlayırsınızsa, 11 yanvar tarixində verilmiş üstərəfli bəyanata görə həmin bu işçi qrupu kommunikasiyaların bərpası üzrə fəaliyyət göstərir. Bir müddət öncə isə Ermənistan bu işçi qrupundan imtina etmişdi. Bu son günlər yaranan gərginliyə baxmayaraq, yenidən bu işçi qrupunun fəaliyyətə başlamasının Azərbaycan üçün bir əhəmiyyətini görürsünüz. Ümumiyyətlə, regionda bunun kommunikasiyaların yenidən bərpasına töhfəsi olacaqmı sizcə? Əvvəla biz bu fikir tamamilə yanlış bir fikir hesab edirik. Burada söhbət kommunikasiyaların bərpasına söhbət edə bilmək. Burada regionun kommunikasiyaların açılmasına söhbət edə bilmək. Əgər siz kommunikasiyaların bərpasını deyilsə, Zəngəzur dəhlizi bura düşmür. Amma kommunikasiyaların açılmasına Zəngəzur dəhlizi düşmür. Ona görə biz bərpadan söhbət. Bərpa nədir? Ermənistandan Yerevan, Naxçıvan, Bakıya gələn dəmir yolunun açılması. Biz necə buna razılıq verməliyik? Zəngi söhbət kommunikasiyaların yaradılmasından gedirsə, bura həm dəmir yolunun açılması, həm də Zəngəzurdan şosa yolunun açılması mütləq. Və bilirsiniz ki, üç tərəfli bu görüşmə, bundan qabaqcı nazirlər, baş nazir müavinlərinin görüşü, onunca baş tutmalıdır ki, Ermənistan Zəngəzur dəhlizinin bilməncə açılmasına əleyhinədir.
İndi sizə görsənən budur ki, Ermənistan Zəngəzur dəhlizinin açılmasına razıdır, o ki, bu görüş baş tutur. Yəni, belə görünür ki, İlham Əliyev hədəflərinə çatır. Çünki prezident dönə-dönə deyir ki, Zəngəzur dəhlizi açılacaq. Bu həm Türkiyənin əsas hədəfidir, həm Azərbaycanın əsas hədəfidir. Təbii ki, İlham Əliyevin Kəlbəcədən də verdiyi bəyanatda açıq şeylə deyir ki, biz Bakıda oturmalıyıq maşına, o Seynin Türkiyə verdiyi deyirdi. Bəli. Naxçıvana və quru yoluna, şose yoluna Naxçıvana və Türkiyə getməliyik. Burada demir Ermənistan qoysa gedirdi, deyir getməliyik. Bu deməli ya xoşluğundan, ya zorundan. İlham Əliyev elə belə də deyib, Zəngəzur dəhlizi ya xoşluğundan açılacaq, ya da ki, biz dəhlizi özümüzdür. Bəli, əvvəlki müsahibələrində yəni, demişdik. Yəni, əvvəla Zəngəzur bizim dədəbaba torpağımızdır, Qərbi Zəngəzur. Sovet hükuməti qeyri qanun verir. Əksinə ermənilər bizdən icazə istəməlidir. Zəngəzur da hər hansı bir iş görəcəkləriz. Amma indi hələlik şərtlər elədir ki, biz indi Ermənistanın nazirini də mağdırırıq və o ərazidən yoldur. Amma o torpaqlar bizimdir. Zəngəzur bütünlük Azərbaycana qayıtmalıdır. Koridora ehtiyac yox, dənizə ehtiyac yox. Sadəcə Ruslar burada at oynatdığına görə, özlərinin çikli siyasətlərini apardığına görə, bizim dövlətimizə, xalqımıza düşmənçilik siyasətini davam etdiyinə görə hələlik bir problem. Maraqlıdır. Bax, bu iki qrupu fəaliyyətində başlasa da hər gün gün ərzində 200 dəfə atəşkəs pozulur. Prezident müsahibəsində də qeyd edildi ki, senin Türk kanalına müsahibəsində ki, Laçın dəhlizinə kimlər girib gəlir, hansı maşınlar girib gəlir. Aydın, biz hamısına nəzarət edirik. Bəs biz niyə Laçın dəhlizini bağlamaqla bağlı bir ortaya iradə qoymuruq? Azərbaycan o cürə addımları atmaq üçün əvvəlcə bəzi işlər var ki, onları yerə yetirməlidir. Türkiyə ilə hərbi əməkdaşımız çox yüksək səviyyə qalxmalıdır və bugün dediyiniz kimi Türkiyədə müdafiə nazirləri görüşü, bu özü çox ciddi bir məsələdir. Elə bu müdafiə nazirlərinin görüşü o üç tərəfli görüşə bir mesajdır ki, biz bu məsələnin hərbi yoldan həll edəcəyik. Ya orada razılaşma Moskvadır, ya da biz bunu hərbi yoldan həll edəcəyik. Təbii ki, Pakistan və Azərbaycanla məsləhətləşmədən Azərbaycan bu cürə siz dediyiniz addımlar atmalıdır. Rusiyanın hərb məramı qüvvələrinin buradan çıxarılması, eləcə də Erməni Dağlıq Qarabağın qalan hissəsinin Azərbaycan yurdluq kassasından qaytarılması, eləcə də orada silahsızlaşdırma bir mənalı şəkildə qeyri-şərtsiz qısa müddətdə həyata keçirilməlidir. Çünki rusların orada qalmasına heç bir əsas yoxdur. Azərbaycanla Ermənistan arasında kommunikasiya elə belə açıla bilməz. Əgər Ermənistanla Azərbaycan arasında sülh müqaviləri imzalanmayıbsa, bu kommunikasiyaları açmaq mümkündür. Məsələn, Azərbaycan ərazisindən keçən erməni tutaq ki, vətəndaşlarına Azərbaycan yoxlayacaq ya yox. Bizim sərhədə keçər. Biz onun pasportunu tanımır, bizi tanımır. Dövlətdə birbirini tanımırsa necə onların vətəndaşları ki, bizim ərazimizdə sərbəst keçə bilərlər. Yəni bu onu göstərir ki, bu tamamilə düzgün yanaşma deyil. Birinci növbədə Ermənistanla Azərbaycan sülh müqaviləsi imzalamalıdır, bir-birinin ərazi bütövlüyünü tanımalıdır, ondan sonra kommunikasiyalar açılmalıdır. Yoxsa iki dövlət müharibə vəziyyətində bu kommunikasiyaların açılması Rusiyanın bu kommunikasiyalar üzərində nəzarət bəhanəsi ilə əlavə Azərbaycanda qoşun gətirməsi deməkdir. Biz də bunu qəti əleyhinəyik. Buna görə də mən bu məsələnin Moskva görüşünü yanlış bir görüş hesab edirəm. Bu görüşdən qabaq Ermənistan və Azərbaycan arasında sülh var. Moskva da bunu qoymur. Hələ aslında delimitasiya prosesləri də yerinə yetirilmiş. Ay, ona görə də bu kommunikasiyalar məsələsi boş-boş şeydir. Biz birinci, ikinci, üçüncü vəzifələri həll edəməmişik, dördüncü vəzifənin həllindən başlamışıq. Bu da Rusiyaya lazımdır. Rusiyanın bir kələyidir. Azərbaycan dövlətinə qarşı yeni bir oyun başladı Rusiya. Ancaq bu oyunu da axıra qədər oynaya bilməyəcək. Ruslar nə qədər bu cür məkirli siyasətə var, bir o qədər uduracaqlar. Elə yer gəlmişkən söz oyundan düşdü. Sosial şəbəkələrdə insanlar da qeyd edir ki, biz bu Rusiyanın oyundan xilas olmaq üçün xalq olaraq ayağa qalxıb Rus ordusuna rədd ol deməliyik. Siz necə düşünürsünüz? Xalq olaraq qalxmalıyıq, ancaq bu kifayət deyil. Pakistan və Türkiyə ilə məsləhətləşib bu addımları atmalıyıq. Dedim, axı, biz Rusiyanın qabağında özümüz təhlükədə dura bilməliyik. Mütləq İlham Əliyev öz çıxışında dedi ki, əgər Tayyip Erdoğanın o kəskin bəyanatlar olmasaydı, başqa erməni pərəz qüvvələr çoxdan burnunu soxmuşdur. Problemlər yaradacaqlar. Və problemlər yaradacaq. Biz bundan sonra da Rusiyanın buradan dəfəlib getməsi üçün, Azərbaycanın bütün ərazisini, Azərbaycanın yurdluqasiyasını təmin etmək üçün Türkiyə və Pakistanla birgə iş görməliyik. Məsləhətləşmələr aparılmalıdır. Türkiyə və Pakistan razılıq verdikdən sonra biz bu addımları atmalıyıq. Bu Zakir Həsənovdan Hulusi Akar'ın görüşünə bir qısa toxunduq Sərdar bəy.
Sizcə Qarabağ ətrafında yaranan proseslərə bu görüş necə təsir edəcək? Mənə də yəni, bu görüş... Bu Rusiyanın Ermənistanı çəkindirəcəkmi ki, yeni revanş cəhdlərindən Azərbaycana qarşı? Yox, bizə burada çəkindirmək ehtiyacı yoxdur. Bu görüş çox güman ki, Türkiyə qoşunlarının Azərbaycan probleminin həllində iştirakı məsələsində biraz aydınlıq gətirir. Birisi Türkiyə Azərbaycan dövlət müstəqilliyini, suverenliyini təminatçı hüququnun üzərinə götürüb. Hərbi təminatçı. Ona görə də tutaq ki, Azərbaycanda hərbi əməliyyatda başlayacağı təqdə Türkiyə qoşunları burada necə hansı qədər işləyəcək? Bu məsələ müzakirə olunmalıdır. Çox çox müzakirə də olunur. Eləcə də Qarabağın işğal altında qalan ərazilərin həm erməni silahlı qüvvələrin, həm də Rusiyanın hərbi məramlı qüvvələrin çıxarılması ilə bağlı çox güman ki, burada müəyyən bir qərarlar qəbul ediləcək. Çox sağ olun, Sadır bəy, təşəkkür edirəm.